Rəvan Bəşirov 1984-cü ildə Lənkəran rayonunda Girdəni kəndində doğulmuşam. İlk təhsilimi 45 saylı orta məktəbdə, daha sonra Bakı Özəl Türk Liseyində. Ondan sonra Prezident Yanda Dövlət İdarəçiliyi Akademiyasında, daha sonra Bakı Dövlət Universitetində almışam. Ailəliyəm, bir oğlum, bir qızım var. Sevdiyim, hobbim olan sahələr var. Futbol, avtomobil, parfümeriya. Bu sahələri sevdiyim üçün həm də qismət, yəni belə alınıb ki, həmin sahələrdə işləmişəm. Zaman su kimi axıb gedir. Ya sürətini artırmalı, ya da sürətin vaxtını almalısan. Rəvan kimi yerində addımlayan, irəlilədikcə hədəfləri dəyişən və iradə savaşının özünə müharibə elan edən bu şəxs cəmiyyətimiz üçün nə qədər lazımi olduğunu fəaliyyəti çərçivəsində dəfələrlə hər kəsə sübut edə bilib. Mən qəti surətdə nə düşüncələrimə, nə də fikrimə təsir edilməsinə imkan vermirəm. İstənilən halda, yəni hörmət olaraq kimisə düşüncələrinə və fikirlərinə qulaq asa bilərəm. Lakin yekun olaraq mən həmişə öz bildiyimi, öz düşüncəmi, öz fikrimə sahib olan insanam və o istiqamət üzrə hərəkət edirəm. Əbəs yerə mənə də diktator demirlər. Hisslərin ağuşundan yayınan, məntiq və təfəkkür cüzgiləri fonunda hərəkət edən Rəvan, hər nə qədər müasir həyatın daşıyıcısı olsa da, daxilindəki keçmişə bağlılıq və adət-ənənələrdən qopmamaq xüsusiyyəti diqqətimizdən qaçmadı. Mən xarakter olaraq özümü çox güclü bir insan kimi hiss edirəm. Məni vəfa, sədaqətlə, yəni maraqlandırmaq olar. Yaşım hazırda və həyat təcrübəm isə kiminsə məni nəyəsə təəccübləndirməsinə düşünmürəm ki, imkan versin. Ətraf mühitlə münasibətlərini diplomatik müstəvidə quran və özünə qarşı olan sevgi və hörmətini heç bir halda göz ardı etməyən qəhrəmanımız fikirlərini topladıqca soyuqqanlılığını daha bariz formada nümayiş edir və bizi bir daha təəccübləndirə bilir. Mübarizəyə mən qazanana qədər gedirəm. Yəni, mən bir mübarizədən əl çəkirəmsə, bu o deməkdir ki, artıq məni nəticə olaraq məni qane edəcək bir şey qalmayıb o mübarizədə. Mən əminəm ki, əgər bir mübarizəyə qoşularamsa, orada mütləq şəkildə qalib çıxaram.